İddialı Efe'nin baş sponsorluğu Pencere Leasing'in sponsorluğuyla Aras Ramazan programı efirdedir sevgili dostlar. Hoş gördüğü sizleri Aras Ramazan programında her akşam olduğu gibi bu akşam da ilahiyatçımız Yaşar Gurbanov olacak. İnşallah çok maraklı ve doyumsuz sohbetiyle. Dünen yakin ki birlikte dua ettik. Eminim inşallah seheri karşıladık. Dualarınızı da bizleri de unutmadığınız için Allah sizlerden razı olsun. Biz dualarımızı da sizlere unutmadık. Allah dualarımızı kabul etsin inşallah. Yaşar benim. Amin. Ve tüm dinleyicilerimizi salamlıyorum. Allah'ın rahmeti, bereketi, bol ruzisi, nimetleri üzerlerine olsun. Rabbimiz bu güzel sevinci günlerimizi çok eylesin. Nece böyle güzel çoxlu Ramazanlar qeyd eləyək. Dünən həqiqətən çox gözəl gecələrdən birisi idi. Biz dinləyicilərimizə dönə-dönə demişdik. Yəni ehtimal olan gecələrdən birisi idi. Həqiqətən də əlamətlər də gözəl idi. İnşallah qədər gecələrindən birisi olar və amma bu yenə də ehtimaldır. Önümüzdə yenə günlər var. Qədər gecəsi günlər var. Bugün cüt gecədir. Bugün yox. Sabah inşallah, yani ayın birinden, ayın 31'inden birine geçen gece. Ama biz dedik ki, Peygamberimizin güzel bir əməli var idi ki, Peygamberimiz sadece Ramazan ayının son 10 günündə qədir gecələr deyil, bütün gecələrdə vaxt ayırardı, ibadət edərdi, namaz qılardı. Çünki hayatımızın en güzel, en değerli anları da bugünlər. Rəbbimiz bizlere çoxlu, çoxlu belə Ramazanlar, mənəvi Ramazanlar, değerli Ramazanlar yaşamağı, ibadətlər etməyi, Ramazanı tərk edərkən bağışlananlardan olmağı nəsib eyləsin bizlərə, qismət eyləsin bizlərə. Və bir şey də qeyd edeyim ki, dünən biz çağırış etmişdik bir əməliyyat üçün, o gözü görməyən qardaşımız üçün. Bugün çox sevindirici bir zəng gəldi, özləri mənə zəng elədilər ki, dünən axşam elə bir nəfər adını da istəməyib desinlər, qalan bütün maliyyənin hamısını ödəyib. Allah onlara razı olsun, bəli, çox sevinirdilər. Mənə xahiş etdilər ki, bunu biz efirdə səsləndirək, həmin insanı bilməsəydi Allah onlara razı olsun, dua eləyək. Çünki Rəbbimizə qarşı gözəl zəndə olduğunu həmin insan dünən həqiqətən təsdiqlədi ki, verdiyimin əvəzini onsuz da uca Allah Taala qat-qat qaytaracaq. Qat-qat əvəzini verəcək. Həqiqətən də Rəbbimiz onun kimdirsə mal dövlətini bərəkətli eləsin, onun ailəsini qorusun. Hər zaman gözəl Ramazanlar yaşamağı nəsib eləsin. Rəbbimiz bütün dualarını qəbul eləsin və axirətdə isə Rəbbimiz ona cənnəti nəsib eləsin. Amin. Amin inşallah. Bugünkü verilişimizdə başqa bir gözəl mövzuya toxunacaq. Bunu da dinləyicilərimiz çox xahiş ediblər. Qonşuluq haqları. Qonşuluq haqqı nədir? Qonşuluq barəsində dinimiz nə buyurub, nə önəm verib, qonşu qonşu ilə necə davranmalıdır və ümumiyyətlə qonşuya əziyyət etməyin günahı nədir, onun aqibəti nədir bu dünyada da, ahirətdə də bu mövzuya toxunur. Çünki İslam dinimiz insanlar arasında əlaqə, insanların bir-birinə yardımlaşmasını buyurub. وحرم الأذى والعدوان insanlar bir-birinə qarşı düşmənçiliyi əziyyət verməyini isə haram buyurub. Və insanlar bir-birinə gözəl, sevgi, dostluq içərisində olmalıdır. Bir-birinə qarşı rəhimli olmalıdır. Bir-birinə qarşı vəfalı olmalıdır. Bu Rəbbimizin buyruğudur. Və bunun da içərisində İslam dininin xüsusi bir tövsiyəsi vardır ki, qonşu ilə yaxşı davranmaq, qonşuya qarşı gözəl davranmaq, əziyyət verməmək, qonşunun haqqını qorumaq, bu çox önəmlidir, çox önəmlidir. Bunu istəyirəm ki, verişimizdə buna xüsus olaraq toxunaq. Çünki həmçinin gözəl bir söz var, deyək ki, İnnə cəra salih, yaxşı qonşu sənin qardaşındır. Sənin analarınız ayrı olsa da, amma sənin qardaşındır. Yəzubbu ən ərdik, o sənin namusunu qoruyur, sənin eyblərini qoruyur, sən sevinəndə sevinir, sən üzün çəkəndə üzülür. Ona görə də Peyğəmbərimiz yaxşı qonşunu tərifləyib. Arba'un minə səadə. Dörd şey vardır ki, onlardan bu dörd şeydir, səadət deməkdir. Xoşbəxtlik deməkdir. Bu da nədir? Əl-cəru salih, yaxşı qonşu. Dörd şey vardır ki, bədbəxtlikdəndir. Həmçinin pis qonşu. Peyğəmbərimiz pis qonşudan Allaha sığınıb. Yəni, hər bir insan bunu düşünməlidir ki, özü qonşusuna yaxşı olmalıdır. Və Allahdan qorx və pis qonşudan olma əməllərinlə.
Onun gibi peygamberimiz pis komşudan Allah'a sığınırdı. Allahümme inni a'udhu bike min jaris su fi daril muqame ve inne jaral badiyet yethavul. Hakikaten ben pis komşudan sana sığınırım. Pis komşudan beni koru. Ona göre peygamberimizin böyle bir sözü var ki hayrul cirani indallah hayruhum li carihi. Allah dergahında en yakşı konşu öz konşusuna yakşı olandır. Ve en azametli hüquqlardan birisidir bu. Ve Allah Teala Kur'an-ı Kerim'de hususuyla bunu emredip peygamberimizin diliyle buyurup وَعْبُدُ اللّٰهَ وَلَا تُشْتِكُوا بِهِ شَيْئًا Allah ibadet eyle, ona şerik koşma. وَبِالْوَالِدَيْنِ اِحْسَانًا Valideynlerine yakşılık eyle. وَبِذِ الْقُرْبَى Öz yakınlarına yakşılık eyle, ihsan eyle. وَالْيَتَامَى Yetimlere el tut. وَالْمَسَاكِنْ Fakirlere. وَالْجَارِ ذِي الْقُرْبَى Yakın konuşun. Allah Teala bu ayede özüne ibadetten sonra en azametli əməlləri buyurub ki, bu da insanlar arasında müamiləyə daxildir. Valideynə yaxşılıq, qoğuma yaxşılıq, yetimlərə, fağırlara və sənin yaxın qonşun. Bunlara əmr buyurub ki, yaxın olmaq, yəni onlara əl tutmaq lazımdır, onlara yaxşılıq eləmək lazımdır, onlara əziyyət vermək olmaz. Peyğəmbərimiz buyurub ki, məzələ Cibril yusinu bilcəri həttə zənəntuhu ənəhu səyüvarrifuhu Cəbrail aleyhisselam o qədər qonşuluğa, qonşuluq haqları, qonşuya yaxşı davranmağı o qədər tövsiyə etdi ki, elə zənn etdim ki, o vərəsəm olacaq. Bu qədər Cəbrail aleyhisselam tövsiyə edib. Onun ki, bu ən əzəmətli əməllərdən birisidir. Amma isə qonşuya əziyyət vermək, söhbət edəcək əziyyətin növləri nədir? Qonşuya əziyyət vermək və cəhənnəmə aparacaq yollardan birisidir. Peyğəmbərimiz and içib. Vallahi la yu'min. 3 dəfə and içir. Vallahi la yu'min. Vallahi la yu'min. Allah and olsun ki iman gətirməyib. Allah and olsun ki iman gətirməyib. Allah and olsun ki iman gətirməyib. Dedilər: "Ey Allahın Rəsulu, kimdir o iman gətirməyən?" Dedi ki: "O qonşu ki digər qonşusu ondan əziyyət görür. Onun şərrindən xilas ola bilmir. O deyir: "Allah'a iman gətirməyib." Və cənnətə girməz qonşusuna əziyyət verən, qonşusunu incidən. Bəzən insanları görürsən ki, qonşuluq deyəndə bu məsələ o qədər ciddi anlamırlar. O təhsəbunəhu heyyinən. Bəzi insanlar buna yüngül bir məsələ kimi baxırlar. Və huvə indahu azim. O isə və huvə indallah azim. O isə Allah dərgahında ən əzəmətli əməllərdən birisidir. Onun gibi Peygamberimiz buyurur: "Mən əzə cərahu fəqəd əzəni." Kim qonşusuna əziyyət verərsə, artıq mənə əziyyət vermişdir. "Və mən əzəni fəqəd əzəllah." Kim mənə əziyyət vermişsə, Allaha əziyyət vermişdir. Qonşusunu incidən, qonşusuna əziyyət verən, təhqir edən, artıq hər gün düşün bu insan nə zaman bunu edirsə, Peygamberə əziyyət verib. Allaha əziyyət verib. Əzəmətli bir hədis. Ona görə deyirlər ki, hansını istəyən seç. Ey qonşu, cənnəti yoxsa cəhənnəmi? Yolu bundan gedir. Peyğəmbərə və Allah əziyyət vermə. Bir gün gəlirlər, deyirlər: "Ey Allahın Rəsulu." Bir nəfər gəlir. İnnə fulənətən təzkuru min kəsrəti salatihə. Fulan kəsin çox namazları var, sədəqəsi var, orucları var. Gündüzləri oruc tutur, gecələri namaz qılır. Amma buna baxmayaraq qonşusuna əziyyət verir dili ilə. Dedi ki, o cəhənnəm ateşində. Dedilər: "Ey Allahın Rəsulu, bu qədər oruc, bu qədər namaz, bu qədər sədəqə." Dedi ki, cəhənnəmdədir. Amma başqa bir insan orucu azdır, namazı azdır. Yəni, vacibləri yerinə yetirir, amma digər namazları yerinə yetirə bilmir. Yəni, sədəqə verdiyi nədir? Çox cüzi bir şey. Amma qonşusuna əziyyət vermir, dedi, o cənnətdədir. Peyğəmbərimiz buyurdu. Ona görə hər bir müsəlman Allahı sevən qonşusuna əziyyət verməkdən qorxmalıdır. Çünki cəhənnəm aparan yoldur. Və qiyamət günü Allah dərgahında
o konusuna əziyyət verən mübahisəyə dəvət olunacaq. Alnı soruşmaması buyurur Peyğəmbərimiz Mə əmənə mən bə təşəbəən və caruhu cəiun ilə cəmbihi və huvə yələm Sizdən biriniz iman etmiş şahidmaz. O kəs ki qonşusu ac ikən özü tox yatır və bunu bilir. O deyir, heç zaman Allaha iman gətirməyib. Onun ki, hər bir insan qonşularını əziyyət verməkdən qorxmalıdır. Lə təbəğədu, üz döndərməyin, qəzəblənməyin, və lə təhəsədu, bir-birinizə qarşı həsəd aparmayın, və lə tədəbəru, bir-birinizdən üz döndərməyin, və lə təqatəu, bir-birinizə əlaqələri kəsməyin, və kuna ibadallah ixvanən, Allahın qardaş qulları olun. Ona görə də bir insan bu məsələ Rəbbinin dərgahına sağlam getmək istəyirsə, mütləq bunu düşünməlidir. Bu çox önəmli məsələdir və cənnətə getməyimiz üçün yoldur və bu barədə də reklamlardan sonra Peyğəmbərimizin qonşuları necə davranması, hətta onu əziyyət etməsinə baxmayaraq, onun sahabələrinin əziyyət etməsinə baxmayaraq necə davrandığını nümunələri verəcək çox önəmli bir məsələdir. Həqiqətən Allaha və axirətə iman gətirənlər üçün çox ibrətli olmalıdır bu. Yəni, İslam ədəblərindən danışırıq əslində biz. Yəni, bir insan qonşusuna yaxşılıq edə bilmirsə, ən azından ona əziyyət etməkdən uzaq durmalıdır. Yəni, insan var, ehtiyacı, özünün ehtiyacı var, qonşusuna əl tuta bilmir, yaxşılıq edə bilmir, ən azından qonşusuna əziyyət verməsin. Zibilini qonşusunun qapısının ağzına atmasın, qonşusunu incitməsin. Bəzən olaraq görürsən ki, elə yerlərdə bir-birindən su keçir, qonşu bir-birinin qonşunun suyunu kəsir. Çox acınacaqlı bir vəziyyət. Olmaz belə. Böyüdür qonşunun haqqı. Və deyir ki, gözəl bir Peyğəmbərimizin hədisdə var ki, İnna Allah Azza və Cəllə yuhibbu thələfə Allah təala üç insanı sevər. Və zəkərə minnum raculun kənə ləhu carusu yu'zihi fəyəsbiru alə əzəhu Deyir ki, bir insanın deyir bir qonşusu var idi. Amma qonşusuna əziyyət verir, bu isə səbr edir. Ta sonuna qədər ki, ömrünün sonuna qədər. Bu insanı uca Allah təala sevər. Yəni, səbr etmək. Ona görə də qonşuluq barəsində Peyğəmbərimizin bir kəlamı da oxuyaq. Mən kənə yu'minu billahi və liyəvmil əxir. Sizdən kim Allah'a axirətə iman gətiribsə fəl yuhsin ilə cərihi qonşusuna əziyyət verməsin heç zaman qonşusuna əziyyət verməsin amma qonşusuna əziyyət verən heç zaman imanın o ləzzətini dada bilməz heç zaman imanın ləzzətini dada bilməz yəni hətta gecə namazları qalxsa belə günüzləri orucdan keçilsə belə istədiyi qədər sədəqələr versə belə Amma bununla bərabər qonşusuna əziyyət verirsə, dili ilə heç zaman onda bir xeyir ola bilməz. Və onun namazları da qılsa, namazlarında da ləzzət ala bilməz. Ona görə də Peyğəmbərimiz s.ə.v. sahabiləri qonşuluq haqqında o qədər Peyğəmbərdən eşitdilər ki, bir gün sahabilərdən birisi bir qoyun kəsir. O, ona deyir ki, Filan qonşumuza verdin, özü də qonşusu da əhli kitabdan olur, yahudi olur. Yəni, şərt deyil müsəlman olsun. Filan qonşumuza verdin, filan qonşumuza verdin, o qədər təkrar edir ki, sonunda oğlu deyir ki, ey ata, nə qədər sən bunu mənə xatırlatdın? Dedi, bəs Peyğəmbərimiz nə qədər bizə xatırlatmışdı? Və demişdi ki, mənim Cəbrail əleyhissalam o qədər mənə vəs tövsiyə etdi ki, zənn etdim ki, sonunda qonşum mənim vərəsəm olacaq. Amma gözəl qonşu, salih qonşu insanın xoşbəxtli olması üçün ən böyük yəni, yollardan birisidir. Baxın, bir gün bir nəfər evini satır. Yəni, deyir ki, 100 min dirhəmə evimi satıram. Müştəri gəlir. Müştəri deyir ki, 100 min evim 100 mində Səid ibn-i Əs. Ona qonşu olduğuna görə deyir ki, yaxşı evin qiymətini bildik. Bəs qonşuluq da satılar mı? Deyir, bəli. Çünki də o elə bir qonşudur ki, deyir, onu gördüyümdə deyir, sevinirəm.
Ömer'i görende her zaman bana güler üzdü. Ömer evimde olmayan da evimi koruyor, ailemi koruyor. Bir problem olan da yardımımda olur. Ben ondan istemesem böyle bir şey soruşmasam böyle her zaman benden soruşur neye ihtiyacım var. Bir sıkıntımı aradan kaldırır. Ona göre değil, evimi de satıram 100 bin dirheme, komşuluğumu da satıram. Bunu eşidir Said İbn As, eşidir. Değil ki gidin onun yanına, iki katını veririm, satmasın evini. Yani bu da sevip onun komşusunu, bu da bunu sevip. Gidin ona iki katını veririm, evini satmasın. Öyle o benim komşum olarak kalsın. Yani gidin çok güzel bir şey yani. Komşuluğunu böyle satır. Ona göre de, bakın, meşhur alimlerden birisi Ebu Hanife. Yani neye göre bunu kayd edirəm? Bəzən görsən ki, bəzi dindarlara səhv olur. Qonşum səhv yoldadır, qonşum nə bilim, günahlıdır. Ona görə qonşunun əlaqələri kəsir. Bu yanlışdır. Ebu Hanifə, ən məşhur fiqh alimlərdən birisi. Onun bir qonşusu olur, çox əziyyət verir. Günlü demək olar ki, sərxoşluqla keçirir. Gecə olanda Ebu Hanifə gecə namazına qalxır. Qonşusu isə hər gecə başlayır. İçir səhərə qədər bərk səslə oxumağa. Yani Ebu Hanife gece namazlarına kalkır. Artık deyir, o içtiği zaman, serhoş olduğu zaman dediği şehirleri ezberleyir. Eda'uni ve eyyefete eda'u. Beni itirdiler, beni terk ettiler. Öz özüne zümzümeyle okuyor. Bir gün Ebu Hanife gece namazına kalkanda ses gelmir komşusunun. Artık öğreşip ses gelmir. Namazı terk ediyor, soruşur. Komşum hardadır? Ah, o her gece okuyurdu. Özde sərxoş olur, oxuyur. Axtarır Ebu Hanifə. Səsini axtarır. Deyirlər ki, onu həbs ediblər. Hansısa bir əməlinə görə. Ebu Hanifə səhər açılan kimi gedir o yaşadığı şəhərin əmirin yanına. Əmir görən kimi, ey Ebu Hanifə, xoş gəlmişsən. Nəyə görə gəlmişsən? Nə ehtiyacın mı var? Deyir, yox, qonşum üçün gəlmişəm. Deyir, neçə gündə onun səsini eşitmirəm. Eşmişəm ki, həbs olunub. Deyir, buna görə gəlmişsən, deyir, buna görə kimisə göndərsəydin, deyir, onsuz da mən onu sənə görə, deyir, həbsdən azad edərdim. Deyir, yox, deyir, mən deyir, vacibi yerinə yetirməyə gəlmişəm. Ebu Hanifə onu həbsdən çıxardır və çıxardandan sonra bir miqdar da pul verir. Deyir ki, ey cavan, həl adanəkə, biz səni itirdikmi? Onun oxuduğu sözü ilə deyil. Yəni, hər gecə sərxoş olur, oxuyur, əda'uni, əda'uni, məni itirdilər, məni tək qoydular. Və pulu çıxardır, verir, deyir ki, ey qonşum, səni tək qoyduq mu biz? Deyir, yox, yoxdur, heç vaxt məni tək qoymamsan sən. Mən sənə əziyyət versəm də, sən məni tək qoymamsan. Və deyir ki, bu pulla da get, özünü əyin baş al. O həbs edildiyi müddətdə heç nə yox idi. Get bununla özünü əyin baş al, yemək ye. Və Ebu Hanifənin bu hərəkəti onu dəhşətə gətirir. Hansı ki, hər gecə əziyyət verir. Və gecə namazına qalxanda onun səsini eşitmədiyi üçün pis olur. Öyrəşib onun səsinə. Hər gecə oxuyur. Sərxoş olanda. Hanı mənim qonşum? Gedir onu azad edir. Bax, qonşu haqqı budur. Ən məşhur tanımış alimlərdən birisi. Demir ki, mənim qonşum, yəni içki içəndir və ya mənim qonşum pis əməllərdir. Qonşuluq haqqı heç zaman düşmür. Yəni, bu Ebu Hanifənin həyatından, yəni qonşusuna qarşı, çünki nə deyir? Xeyrul əshabi indallahi xeyruhum li sahibi. Allah dərgahında ən yaxşı dostlar qonşusuna yaxşı olanlardır. Bunu Peyğəmbərimizin hədisinə əməl ediblər. Və deyir ki, Peyğəmbərimiz salsan bir gün Peyğəmbərdən soruşurlar qonşuluq haqqında barəsində. Deyir ki, in istə'anə bikə əəntəhu. Səndən bir yardım diləsə, yardımında qoş. Bir borc istəsə, ona kömək elə. Xəstələnəndə ziyarətində ol. Müsibətini aradan qaldır. Və deyir, bir şey alanda ona da al, ona da hədiyə elə. Onun da ailəsini sevinc daxil elə. Heç zaman ona əziyyət vermə. Amma sənə əziyyət gəlsə, səbirli ol. Bir gün bir nəfər gəlir Peyğəmbərimizin yanına, deyir ki, ey Allah Rəsulu, mənim qonşum mənə çox əziyyət verir. Artıq dözə bilmirəm. Bir dəfə, iki dəfə gəlir. Deyir ki, Peyğəmbərimiz s.ə.v. Get evin içərisindəki bütün əşyaları çıxar. Qoy qapının önünə. Qoyur qapısının önünə. Və bütün insanlar toplanırlar. Deyir, nə olub? Deyir, qonşum mənə əziyyət verib.
ve Peygamberimizden soruştum diye böyle dedi. Başladılar insanlar diye onu eyip etmeye. Bu zaman komşu geldi dedi ki diye evine kayıt Allah'a and olsun ki bir de sana eziyet vermeyeceğim. Yani bu olmuş bir hadise. Peygamberimiz bu yolla çalışır ki yani eziyet vermesin komşusuna. Ona göre komşuluk alakaları çok mühimdi. Güzel söz var diyor ki komşuluk alakaları komşulara yaxşı davranmak leysa kaffel əzə onun əziyyətindən xilas olmaq deyil. Qonşu yaxşı qonşu olur ki ondan gələcək əzə əziyyət ehtimalı ilə səbir etsin. Gözləsin ehtimal ola bilər sənə əziyyət edə bilər. Ona görə ariflər deyərlər ki qonşunun haqlarını qoru və birinci sənə qapısı yaxın olana qarşı ondan sonra Allahın sənə verdiyi nemətlərdən onlara da ver. Çünki sən qiyamət günü sorğusal olunacaqsan. Onlardan zərəri aradan qaldır. Çünki axirətdə Rəbbim bundan sənə soruşacaq. Qonşuluq haqqına çox önəm verib. Və Salman Farisin gözəl bir sözü var. Qiyamətin əlamətlərindən birisi də odur ki, deyir, vaxt gələcək ki, deyir, qonşular əlaqələri kəsiləcək, qonşu qonşuya əziyyət verəcək. Qonşuluq nədir? Yaxşı işlərində səninlə bir yerdə olsun. Və təkuffu anhu əzək. Və yaxşı iş gedə bilmirsənsə, ən azından sənin əziyyətindən uzaq dursun. Onu əziyyət etmə. Əziyyət etmə. Çox mühim məsələlərdən birisidir bu. Ona görə də bir gün, yəni olmuş bir, bu da hadisələrdən birisidir, yəni qonşuluq barəsində, yəni o dərəcə çatır ki, qonşusu ona çox əziyyət verir. Yəni elə əziyyət verir ki, qonşunun üzərindən hər gün bunun evinə yəni nəcasət damlayır. Salihlərdən birisi olur. Qonşusu da məclisi olur, atəşpərəs olur. Amma bunu ona demir. Həmən yerə bir kağız parçası qoyur ki, ora damlasın, səhər onu neyiniyir? Aparıb tulluyur. Heç gün demir. Bir gün ölümü yaxınlaşanda deyir, bütün qonşularımı çağırın. Çağırırlar qonşusuna. Deyir ki, ey qonşum, deyir. Bunu mən sənə deməzdim, deyir. Amma deməyə məcburam. Çünki mən bu dünyadan köçürəm. Məndən sonra deyir, başqa biriləri də bu evdə yaşaya bilər. Deyir, nəyi deyirsən? Deyir, filan evə daxil ol, otağa daxil ol. Hər gün sənin evindən bura nəcasət damır. Mən isə bunu sənə deməmişəm. İndiyə kimi təmizləmişəm. Gecələr damlayıb, gündüzlər təmizləmişəm. Amma əcəlim gəlir. Qorxuram ki, deyir, yəni, məndən sonra kimlərsə gələr, deyir, bunu bilməzlər. Məclisi baxır, deyir, ey filan alim, sən bunu, deyir, uzun illərdir mənimlə belə müamilədə, sən deyir, bəli, əlini uzat, deyir. Deyir, nədir? Deyir, mən İslamı qəbul etmək istəyirəm. Qonşuluq əlaqəsinə görə, uca Allah Tala ona bilirsin nə qismət eylədi. Bu dünyadan köçərkən gözəl sonuc kimsə İslamı qəbul etdi. Ən gözəl sonuc. Yəni qonşuna qarşı gör nə qədər dəyər verib. Yəni qonşunu nəinki incitmək, onun hər bir əziyyətinə belə səbr eləyib. Ona görə də qonşuluq haqqı İslamda ən dəyərli əlaqələrdən birisidir. Və qonşuluq əlaqələrindən və əsas əziyyət deyəndə qonşunu çox əziyyət var. Təhqir eləmək, bir şeyə mane olmaq və bir də evindəykən çox səs çıxarmaq, səs gürültü. Gecə qonşun yatır, sən isə televizyon səsini açmışsan, qonşunu yatmağa mane olsan. Bu qonşuluğun üzünə ağ olmaqdır. Qonşuya ən böyük əziyyət vermələrdən birisi budur. Və yaxud da ki, qonşusunun eyibini axtarmaq, qonşunu eyiblərini digər insanlara danışmaq ki, mənim qonşum belədir, belədir. Pis işlər sahibidir. Olmaz danışmaq. Haramdır bu. Və bunu sən qorumalısan. Qonşundur sənin. Hətta görün, ariflərdən birisi bir gün həyat yoldaşı şikayət edir ki, evdə sişan var. Deyir ki, bəlkə bir pişik alsan. Deyir ki, yox, qorxuram almağa, deyir. Qorxuram, mən pişik alaram, deyir. O sişanlar qonşum tərəfə qaçar, deyir. Və öz nəfsimə sevmədiyimi niyə qonşuma sevim almadı deyir.
Yani bu derecede komşuluğa hürmet ediblər. Bu derecede. Hatta bir nəfər gəlir Abla Mübarəkin yanına. Deyir ki, komşum deyir. Komşumu görürəm ki, deyir, hər gün deyir, evladım deyir, şikayet edir. Falan şey etdi, falan şey etdi. Və deyir, komşumla neyinliyim mən deyir. Bəlkə komşum bunu etməyib. Çox gözəl cavab verir. Oğlun sənə bir də şikayet etsə deyir, oğlunu ədəb et, ədəbləşdirmək üçün oğlunu yüngülcə döy. Qonşun da görsün ki, deyir, buna görə döydün deyir. Yəni, istəmir ki, qonşun gəlib sənə pis şeylər danışsın. Qoyma deyir, evladın gəlib onu da sənə danışsın. Yəni, bu qədər önəm veriblər. Bir gün Həsən Əlbasının yanında bir nəfər gəlir, qadın gəlir, ehtiyacı var. Deyir ki, mən sənin qonşunam. Həsən Əlbası deyir ki, aramızda neçə ev var? Deyir, 7 ev var aramızda. Deyir, ehtiyacım var, hə? Yastığının altından çıxardır, 6 dirhəm verir. Deyir ki, az qaldı, həlak olacaqdıq. Qorxur. 7 ev var, uzaq sayılır. Allaha şükür ki, gəldi kömək istədi, az qaldı, de həlak olacaqdıq. Gör, nə qədər, yəni, buna önəm veriblər. Doğru yolda olanlar, salih insanlar. Yəni, baxın, Məlik ibn Dinar, ən tanınmış alimlərdən birisi, qonşunun deyir, bir iti var idi deyir. Zəyif, xəstə. Hər gündür evindən çıxarkən deyir, qonşunun itinə yemək çıxarlardı. Deyir, qonşu haqqıdır. Yəni, bu dərəcədə qonşu haqqıdır deyir. Onun itidir, yəni onun itinə belə baxıblar. Bir gün Həsən ibn Əbi Sinan var, təbid, alimlərdən birisi. Yəni, bilirsiniz, keçmiş zamanda evlərində oturublar. Oturan yerdə bir qonşunun keçisi evin içərisinə qədər daxil olur. Və evdəkilər qovmağa qalxanda deyir, qovmayın, qovmayın. Qoy istədiyini götürsün. Çünki ehtiyacını götürsün, qonşunundur. Yəni, ona belə qonşuluq haqqı kimi baxıblar. Əziyyət verirəm, qonşum birdən məndən inciyər. Yəni, görün, çünki Peyğəmbərimizin hədislərinə əməl eləyiblər. Qonşuluq haqqından gələndə, bax, bir məsələ də. Deyək ki, qonşun səs-küy çıxarması və yaxud da ki, bəzən olur ki, qonşu qonşuya əziyyət eləyir. Evdən çıxardarkən zibli atır onun divanın önünə, əziyyət verir. Bu, ən böyük günahlardan birisidir. Peyğəmbərimizin bir qonşusu olur. Çox maraqlı bir hadisə. Özdə ki, əhli kitabda olurlar. Yahuda olurlar. Bir gün uşağı xəstələnir və Peyğəmbərimiz ziyarətə gedir. Gedir ziyarət eləyir Peyğəmbərimiz, atası da gəlir və Peyğəmbərimizi görəndə çox təəccüblənir. Hər gün çünki zibilini çıxardardı, Peyğəmbərimizin qapısını atardı. Peyğəmbərimiz heç nə deməzdi. Götürədi, təmizləyərdi. Evladı xəstələndə Peyğəmbərimiz gedir, görəndə təəccüblənir. Deyir ki, Peyğəmbərimiz, ey oğlan, İslamı qəbul elə. Şəhadət kəlməsini denə, ölüm ayağında olur, atasına baxır. Atası baxır, deyir, denə. Çünki mən hər gün əziyyət verirəm, bu deyir sənə ziyarətə gəlib. Və şəhadət kəlməsini gətirir, dünyasını dəyişir. Yəni, görün, qonşuq əlaqəsi nə qədər Peyğəmbərimiz önəm verib. Arazda Ramazan proqramı devam edir sevimli dinləyicilər. Həqiqətən də nə gözəldir Yaşar mənim deyirəm ki, son zamanlarda artan məscidlərimiz. Məsəl üçün, mən azanla oyanıram və azanla dururam. Həqiqətən də çox məmnunam. Və insanın içində bir başqa bir huzur olur, bir başqa bir mənəvi rahatlıq olur. Yaşar müəllim, sualımız var bugünə, ideal evdən. Sualımız var, bəli, çox rahat bir sualdır. Sadəcə buna kifayətdir ki, kim tez cavab verəcək? Yəni, rahatdır, bəlkə də bəzilərinin çətin ola bilər. Ölkəmizlə bağlıdır. Azərbaycanın 12-ci Şeyxülislamı kimdir adı? Azərbaycanın 12-ci Şeyxülislamının adı. Şeyxülislamının adı. Bəli. Azərbaycanın 12-ci Şeyxülislamının adı. Bəli. Devam edək, Yaşar müəllim.
Devam edək qonşuluq məsələlərindən danışaq. Peyğəmbərimizin yanına bir nəfər gəlir, soruşur yaxşı əməllər hansıdır. Peyğəmbərimiz gözəl bir söz deyir və deyir ki, mən yaxud ənni həzihil kəlimət fəyəməl bihinnə əv yuallim mən yəməl bihinnə. Kim bu sözləri məndən öyrənir və öyrədirsə, tərifləyir onlar üçün. Yəni, iman sahibidir onlar. İmanın əlamətidir. Dedilər ki, ey Allah Rəsulu, nədir o? Dedi Peyğəmbərimiz, İttəqil məhərimə təkun əbədən nəs. Haramlardan çəkin, ən abidi insan olarsan. Varda bimə qasəməllahu lək təkun əğnən nəs. Allahın sənə verdiyi ilə razı qal, ən zəngin olarsan. وَأَحْسِنْ إِلَى جَالِكَ تَكُنْ مُؤْمِنًا Qonşuna yaxşılıq eylə, mömin olarsan. وَأَحِبَّ لِلنَّاسِ مَا تُحِبُّ لِنَفْسِكَ تَكُنْ مُسْلِمًا Öz nəfsinə sevdiyini diğer insanlara da sev, müsəlman olarsan. وَلَا تُكْثِرُ الدَّحْكَ Ama gülməyi çoxadma. فَإِنَّ كَثْرَةِ الدَّحْكَ Yersiz çox gülmək, تُمِيتُ الْقَلْبِ İnsanın qəlbini öldürər. Yəni, görün, bunların içərisində nə dedi Peyğəmbərimiz? Mömin olarsan, qonşuna yaxşılıq elə, mömin olarsan. Qonşuna əziyyət vermə. Qonşuya əziyyət vermək ən böyük günahlardan birisidir. Baxın, Peyğəmbərimizin yanına bir nəfər gəlir. Deyir ki, Ya Rasulallah, dulluni alə əməlin. Mənə elə bir əməl öyrət ki, İzə qumtə bihi dəxəltül cənnə. O əməli etdiyimdə cənnətə daxil olum. Fəqalə kun muhsinən. Dedi Peyğəmbərimiz ki, sən ehsan sahibi, ehsan sahiblərindən ol. Dedi ki, ey Allahın Rəsulu, keyfə ələm ənnəni muhsinun. Mən hardan bilim ki, mən ehsan sahibiyəm, muhsin dərəcəsindən yüksəlmişəm. Çünki İslam gəlir, iman gəlir, sonra gəlir ehsan dərəcəsi. Peyğəmbər dedi ki, qonşularından soruş. Onlar desələr ki, əntə muhsinun fə əntə muhsinun. Sən yaxşı insansan, sən mühsinsən, ehsan sahibisən, deməli sən o dərəcəyə çatmışsan. Yox, desələr ki, sən pissən, deməli pissən. Peyğəmbərimiz gör nəyi dedi. Ona görə Peyğəmbərimiz buyurur ki, digər bir hədis-i şərifdə, kim qonşusuna qapısını bağlayarsa, məxafətən alə əhli və məliyi, öz mal dövlətini və ailəsindən qorxuya görə, yəni göz dəyməyə görə, qorxuram, mal dövlətimi görərlər, fələ isə bir müminin, o deyir, mümin deyil, Peyğəmbərimiz buyurur. Qonşuları deyir, o dərəcə çatmış ki, üzünə baxmazdılar. Yox, onda həsəd var, yox, onda həsəd var. Bütün xəbərləri, yəni hər şeydən uzaq dururlar. Qapıda qarşılaşanda ondan üz döndərirlər. Evladlarını onunla salam verməkdən qoymurlar, olmuş bir hadisə. Və digər qonşu deyir ki, bir gündə gördüm ki, deyir, həmən qonşum deyir, səhər namazına qalxdı, məscidə getdi və binamızın qabağında deyir, ağacı deyir, ağaca baxırdı, ağaca suluyurdu. İnsanlar isə yatırdılar, heç kimsə durmurdular. Onu deyir, səhər tezdən edir ki, heç kimsə onu görməsin. Çünki Allah üçün edirdi. Və bir gün dedim ki, deyir, nəyə görə bunun üçün həsədkar deyirlər? Axı bu, yaxşılıq eləyir. Gecələr namaza qalxır, səhərlər namaza gedir, həyətin önündə ağacları suluyur. Hətta əl tutur belə. Yəni, amma insanlar bundan bütün qonşular üz döndəriblər. Yox, onda həsəd var, yox, onda həsəd var. Öz-özümə düşünməyə başladım, deyir. Nəyimizə bu həsəd edir? Niyə bu həsəd etsin ki? Amma mən bunda həsəd edən bir iş görmədim. Hər gün namazlara qalxır, ibadətlərini yenidir, məhəlləni təmizləyir, ağacları suluyur. Və bir gün eşitdim ki, deyir, qonşum deyir, xəstələnib deyir. Getdim ziyarət eləməyə deyir. Amma heç bir qonşu gəlməmişdi. Sonra xəstəxanaya apardılar deyir. Getdim xəstəxanaya, amma yenə heç bir qonşu deyir, gəlməmişdi deyir. Ağrıları deyir, şiddətlidir deyir. Və deyir, dünyasını dəyişdi deyir. Geri qayıtdım, dedim ki, ey qonşular, artıq o gənc yoxdur. O zaman deyir, bəziləri deyir, çox üzüldü deyir, hüzün içərisində oldu ki. O zaman anladılar, dedi, bizim ağaclarımız bəs kim sulayacaq? Dedilər, bəs
Bizim ağaclarımızı kim sulayacak? Bizim həyətimizi kim qoruyacak? Bizim həyətimizi kim baxacak? Onda deyə anladılar deyir. Düşünməyə başladılar deyir. Həyat həqiqətən bitib gedəndir. Amma siz ondan öz dövdəndiriz. O da ola bilsin. Sizlərdən razı qalmadı. Allah dünyasına, Allah dərgahına köçdə getdi. Amma qonşumuz deyir, dəfnindən sonra deyir, eyni halımız davam elədi. Maşını xarab olan da oldu, xəstələnən də oldu, işində problem olan da oldu. Gördü ki, o problem onun dünyasını dəyişməklə bitmədi. Elə biz bütün problemlərimizi sən demə onun üstünə atmışıq. Xəstəmiz olur, qonşunun gözü dəydi, maşınım xarab oldu, qonşumun gözü dəydi, filan işim oldu, qonşumun gözü dəydi, filan xeyir işimdən qonşum uzaq elə, qonşumun gözü dəydi. Elə o dünyasını dəyişəndən sonra deyir, çox üzüldü deyir, amma yenə gördü ki deyir, həmən problemlər həyat da davam edir. Amma o qonşu deyir, ondan sonra deyir, ağacları sulayan da olmadı, ağaclar da qurudu getdi deyir. İnsanlar deyir, çoxu da peşman oldu, biz bu dünyada ona çox əziyyət verdik. Amma mən qonşulara dedim deyir, biz ahirətdə, əgər sizə halallıq verməyibsə, ahirətdə hamınızdan bir-bir soruşacaq, ey Rəbbim. Bu qonşularım niyə mənlə üz döndərdi? Hansına paxıllıq eləmişəm? Hansına həfə aleyhə? Kim pis iş görəsə, əlbəttə ki, qarşılığını Allah. Çalışmaq istəyir və bunlara hər bir mümin çox diqqət yetirməlidir. Cənnəti qazanmaq, ahirətdə cəhənnəm körpüsünün üzərində dayanıb haqq hesaba çəkilməməyimizi istəyirsə, qonşularımıza əziyyət verməyi buyurur Peyğəmbərimiz Lə təqumus səə həttə yədhəral fəhş. Yəni pis əməllər, çirkin, zinalar yayılmadıqca qiyamət qopmaz və qati ətir rəhim və qovumlu əlaqələri pozulmadıqca qiyamət qopmaz. Qonşunu seç,
Və gör qonşunun kimlərdir. Əgər bir insanın qonşusu yaxşıdırsa, altı Allah Taala ona bütün dünya nemətlərini verib. Dünya xoşbəxtliyini verib. Ondan əziyyət görməyəcəksən, ondan xoş eşidəcəksən. Xəstələndə sənin ziyarətində olacaq. Çətin vəziyyətində sənin yanında olacaq. Ona görə qonşu ən böyük nemətdir. Gözəl qonşu, salih qonşu. Onun Peyğəmbərimizin bu duanısını unutmayaq. Ey Rəbbim, sən bizləri pis qonşudan qoru və dünyada və axirətdə pis qonşudan qoru. Ona görə də Rəbbimiz bizlər inşallah qonşularımıza qarşı yaxşı davranaraq o Rəbbimizin o tövsiyələrini əməl edərək cənnəti qazananlardan eləsin və o qonşularımızla, o yaxşı qonşularımız çox olsun, bu dünyada qonşu olduğumuz üçün axirətdə də bir-birimizə qonşu olaq. Və Rəbbimiz inşallah bizləri əff eləsin, dualarımızı qəbul eləsin. Və bir sualı mən qeyd edeyim, dinləyicilərimiz soruşub ki, dünənki gecə Qədr gecəsi idi mi? Dünənki gecə ehtimal olunan gecələrdən birisi idi. Yəni, Ramazan ayının son 10 gecəsində, son 10 günündə tək gecələrdə Qədr gecəsi var. Ehtimal olunan gecələrdən birisi idi. Çox rahat keçdi hava, səhərsizsə gözəl bir rəhmət yağışının yağması. Bunlar yenə də əlamətlərdən birisidir. Çünki Peyğəmbərimiz buyurur ki, Qədr gecəsini Ramazan ayının son 10 günündə axtarın. Ola bilsin ki, bu il 21-ci gecə olsun, gələnlə 23-cü gecə olsun, sonra 25-ci gecə, sonra 27-ci gecə və yaxud da ki, son 29-cu gecə. Baxın, Peyğəmbərimiz s.ə.v deyir ki, Əraytu leylətlin qadri fənəsituha. Qədr gecəsini deyir, bilirdim, amma unutturuldum. Yəni, insanlar təmbəl olmasınlar. Və arani sabihətəhə əscudu fi mə'in və tinin. Onun səhərisi səcdə, yəni palçığa səcdə etdim. Çünki o vaxt məçidlər həsir olmazdı, qum olardı. Yağış yağanda palçıq olardı. Yəni, o yağışın yağması da əlamətlərdən birisidir. Yəni, onu demək istəyirəm, Peyğəmbərimizin belə bir hədisi var. Başqa rivayətdə buyurur ki, sahabilərdən birisi, Fəmudirnə leyləti əhdə və işriyinə fəcrəl məscid fəxr. Deyir ki, 21-ci gecənin səhərisi, 21-ci günün gecəsi, səhərsi deyil, yağış yağmışdı və deyil, biz palçığa səcdə etdik. Onun ki, Peyğəmbərimiz deyil ki, 23-cü gecədə də axtarın, 25-ci gecədə də axtarın, 27-ci gecədə də axtarın, yəni o gecələri ibadətlə keçirin. Ona görə də son gecələr yenə önümüzdə qalıb, o gecələr hələ bitməyib, yəni yenə də var. Artıq bugün cüt gecədir, amma yenə də biz ibadətə qalxmalıyıq. Buyur, ləqəd kənə ləkum fi rasulilləh usvətun həsənətun limən kənə yərcullaha vəl yəvməl əxir və zəkərallaha kəthira. Həqiqətən axirətə Allaha iman edənlər və axirətə inananlar üçün Peyğəmbərimizdə çox gözəl nümunələr vardır. Və zəkərallaha kəthira, o kəsdə ki, Rəbbini çox zikr edəyərlər. Nümunə nədir? Peyğəmbərimiz son 10 gecənin hamısını ibadətlə keçirərdi. Çünki mübarək gecədə indirilib Quran-ı Kerim. Belə bir sual var dinləyicimiz soruşub ki, iki dinləyicilərimiz, yəni iftar vaxtı belə bir diskusiya olub. Quran-ı Kerim Qədr gecəsində indirilib. Yəni, hamısı mı birdən indirilib, yoxsa Quranın başlanğıcı Qədr gecəsində başlanıb? Belə bir alim fikirlər var ki, Quran-ı Kerim ilk dəfə, yəni Qədr gecəsində indirilib ilk ayələr. Amma sonra tədricən 23 il içərisində indirilib. Belə bir rəy də var ki, Allah Taala öz löhmü məhfuzundan Cəbrail əleyhissalama indirib. Cəbrail əsində 23 ərzində Peyğəmbərimizə gətirib Allahın əmri ilə. Bu da bir fikirdir idi. Amma əsas bizdə odur ki, İnnə ənzəlnahu fi leylətil qadr. Quran-ı Kərimi Allah Taala Qədr gecəsində indirib. Qədr gecəsində, yəni inməsi başlayıb. Yəni bunu dinləyicilərimiz diskussiya edib aralarında dərhal sual göndəriblər ki, hansımız düzü, ikiniz də düzsünüz. Çünki bu barədə İki fərqli İslam amiləri var. Əsas bildiyimiz nədir? Qədr gecəsində indirilib. Hamısı indirilib, inməsi başladılıb, yəni xeyir. Yəni, bu da xeyirdir, bu da xeyirdir. Əsas odur ki, Qədr gecəsində indirilib. Çünki o gecə mübarək gecədir. O gecədə mələklər dünya səmasına inər və o gecədə kim ibadətlə keçirərsə və etdiyi bütün günahları bağışlanar. Və bu gecədə dua edənlərin duaları qəbul olar. Bu gecədə yaxşı və bu gecənin gündüzünə hazırlaşmaq üçün yaxşıdır ki, sədəqə vermək, əl tutmaq. O gecəyə
istiğfarla daxil olmaq gündüzü çoxlu. Ey Rəbbim, sən mənim günahlarımı bağışla. Çünki nəyə görə? Rəbbim səni o gecədə inşallah o gecəni yaşamağa qismət eləsin. O gecədə duaları bu qəbul et. Çünki artıq o qədər gecəsi ehtimamla gecəyə bağışlanmaqla girirsən, təmiz qəlblə girirsən, saf olaraq girirsən, dualarının yəni dualarla girirsən. Nə gözəl bir əməllərdən birisidir bu. Yəni o gecə istiğfar, gündüzü sədaqə vermək, yəni əl tutmaq kasablara. Bax, çox sağ olsun dünən ki gecə o dinləyəcəyimiz bizim dua, bizim burada etdiyimiz dualarımızı eşidib Rəbbinə qarşı gözəl zənn olub və gedib Qədir gecəsi ehtimal olan gecə o gözü görməyən qardaşımız ki əməliyyata ehtiyacı var ona yardım edib. Bax, budur ən gözəl əməl ki Qədir gecəsi olunan ehtimal olan gecəyə sədəqə ilə girdin. O ananın duaları ilə girdin. O ananın göz yaşlarını saxlamaqla girdin. Yəni ən böyük əməllərdən birisi Qədir gecəsini hazırlaşarsan, hazırlaşmaq əvvəl gəlin gündüzü istiğfar diləyək, çoxlu bağışlama diləyək bu can Allah Taala'dan yaxşı əməllərlə girək ki Rəbbimiz inşallah bizləri qəbul etsin, dualarımızı qəbul etsin və Ramazanın son 10 günləridir. Bütün gecələri qalxaq. Çünki artıq vidalaşmaya hazırlaşırıq. Bu vidalarımızla bu Ramazan gedəndən sonra hüzünlər içərisində olacaq. Qəlblərimiz kövrələcək. Bu rəhmət mübarək qonaq getdi. Ona görə də çalışaq bütün gecələrini, bu son 10 günlər ki qalıb, son 9 gün ki qalıb, yenə də xeyir qapıları qalıb. Yəni, ən azından bu gecələrdə günahları tərk etmək, dualarla qalxmaq. Çünki ən dəyərli, ən şərəfli qonaq artıq getməyə hazırlaşır. Bu bizə nəyi göstərir? Həqiqətən insan ömrü də belədir. Ramazan ayında həmçinin Rəbbimiz bizlərə axirəti yada salır. Ey Adəm evladı, Ramazan ayı girdi, necə çıxdı, hiss etmədin. Bax, ömür də belədir, köçüb gedir. Bir gün görəcək ki, artıq ölüm mələk qapımıza dayanıb. Möhlət istəyəcək, möhlət verməyəcək. Çünki vaxtı var hər şeyin. Əcəllər gələcək. Ona görə də bu bizə bir imtihan, bir dərs olmalıdır. Günahlar çox olsa da, gəlin Rəbbimizə qayıdaq. Günahlar çox, əməllər az. Gəlin əməllərimizi çoxaldaq. Faydalı verən şeylərdən yapışaq. Və ən gözəl əməllər də bu gecələrdə edilən əməllərdir. Rəbbimiz etdiyimiz bütün dualarımızı qəbul eləsin. Amin. Amin inşallah. Keçid almaq istəyirik suallara. Keçək mi Yaşar Məli? Bəli, bəli, keçək suallara. İlk sual belədir. Məscid tikməyin fəziləti onu təmir etməklə eynidir mi? Əlbəttə ki, Peyğəmbərimiz buyurur ki, mən bənə lillahi məscidən, bənə allahu ləhu beytən fil cənnə. Kim Allah üçün bir məscid tikərsə, Allah Taala ona cənnətdə ev tikər, yəni cənnəti girməsinə Allah Taala zamin durar. Məscidləri təmir etmək də onun qədər savab, çünki buyurur ki, innəmə yağmur məsəcid Allah mən əmənə billəh. Allah iman gətirənlər, o Allahın məscidlərini ihya edərlər, yaşadarlar, məscidləri təmir edərlər, gözəlləşdirərlər. Bu ən böyük savablardan birisidir. Allah şükürlər olsun. Bax, mən xüsusilə qeyd etmək istəyirəm ki, ölkəmizdə görə nə qədər məscidlər təmir olur, cənab prezidentimiz. Allah razı olsun. Məscidlərə girəndə insanın qəlbi rahatlanır. Yəni o qədim məscidlər və təmir olunub, daha da gözəlləşib. Yəni insan çox belə rahat namaz qılır. Çox ən böyük, ən gözəl əməllərdən birisidir. Rəbbimizin buyurduğu, sevdiyi, Allah razı olsun. Allah razı olsun həqiqətən də. Qədir gecəsi namazı məsciddə mi qılınmalıdır? Qədir gecəsi namazını məsciddə də qılmaq olar, evdə də qılmaq olar. Yəni elə bir şərt yoxdur ki, ancaq məsciddə qılınsın. Yox, evində də qıla bilərsən. Yaşar müəllim, suala cavab gəlib. İstəyirsiniz ilk öncə bir ona da baxaq. Suala cavab evdən. Cavab Alaşqır Paşazadə. Bəli, hörmətli şeyximiz, yəni 12-ci Qafqaz Müsəlman İdarəsinin şeyxi, yəni ümumiyyətlə Qafqazın şeyxi çox gözəl suala cavab verib. Şeyximizi də buradan salamlayaq. Həqiqətən Azərbaycanda, ölkəmizdə dini sabitliyin qorunmasında böyük rolu var. Allah razı olsun. Allah razı olsun. Ramazanınız mübarək olsun, əziz şeyximiz. Və ilk olaraq kim göndəribsə, onu indi inşallah hakim baxacaq, söyləyəcək bizə, iftarını açsın. Alaşükür Paşazadə doğru cavab demək olar ki, bütün dinləyicilərimizdən gəlib. Amma ilk olaraq göndərən dinləyicimiz hədiyə ilə inşallah mükafatlandırılacaq ideal evdən. Mən suallara davam etmək istəyirəm, Eşar Məlim. Qohumlardan kimdənsə küsülü olarkən kəsilən qurbanın qəbul edilmədiyini deyirlər. Bu doğrudurmu?
qurban qəbuldur, amma hı-hı, insanın savabları azalır. Hı-hı. Çünki biz qeyd etdik ki, qovumlu əlaqələri Allah dərgahında ən sevimli əməllərdən birisidir. Qovumlu əlaqələrin kəsmək rəhmətin kəsilməsi deməkdir. Ruzidə bərəkətin kəsilməsi deməkdir. Dünya və axirət səadətinin azalması deməkdir, imanın zəifliyi deməkdir. Kəsdiyi qurban qəbuldur, amma onun içərisində düşün, kəsdiyi qurbanla bərabər o qovumlu əlaqələri olsa, nə gözəl olar, onun əməlləri daha yaxşı qəbul olar. Yəni, insan səbəbsiz yerə qovumlu əlaqələrini kəsibsə, bu əlbəttə ki, ruzi, bərəkəti kəsilir, yəni azalır, ibadətlərdə savablar azalır. Hı-hı. Bu çox önəmlidir, ona görə də buna çox diqqət yetirmək lazımdır. Hmm. Salam, Allah razı olsun sizlərdən. Deyirlər ki, gecə namazı qılmaq üçün ilk öncə 40 möminin adını deməlisən. Bu belədirmi? Yox, yox, yanlış fikirdir. Möminin adını demirsən, sadəcə dəst namaz alırsan, Allah əkbər deyib namaza durursan. Ramazan bayramı ayın neçəsidir? İndi o elan olunacaq ölkəmizdə, elan olunacaq. Devam edirəm onda. Bu sualı Sevda xanımın adından yazıram. Sevda xanımın 54 yaşı var. 25 ildir ki asma xəstəsidir. Namaz qılır və hər il orucunu tutur. Asma xəstəsi olduğundan bəzən xəstəliyi çox ağırlaşır və oruclu haldayken məcbur olaraq ayrazol qəbul edir. Əgər qəbul etməsə xəstəliyi daha da pisləşə bilər. Deyir, bu mənim orucumu batil edirmi? Amma deyir ki, orucu da tutmasam ölərəm. İbadət mənim hər şeyimdir. Asma xəstələri üçün bir müjdə. Onlar istifadə edə bilərlər. Çünki bu daimi xəstəlikdir. Yəni bu orucu batil etməz. Asma xəstələri narahat olmasınlar. Çünki elə bir xəstəliklər vardır ki, o daimi xəstəlik olduğu üçün dinimiz icazə verib. Həmən insanlar oruc tuta bilər. Deyək ki, şəkər xəstəsi. Şəkər xəstəsi insulindən istifadə etməlidir, iynəni vurmalıdır. Yəni ona görə heç bir zərər yoxdur insulindən istifadə etməsi. Həmçinin asma xəstəsi onlar istifadə etdiyi ağza sıxan şeydirlər, ayrazoldan istifadə edirlər. O orucu doğrudur, səhiddir, narahat olmasın. Asma xəstələri üçün İslam fiqh alimlərinin belə bir qərarı var ki, asma xəstələri istifadə edə bilərlər. Bu da Peyğəmbərimizin o hədislərindən çıxardılar, böhkün verirlər ki, bu daimi xəstəlik olduğu üçün bunu edə bilər, orucunu tutsun, orucu doğrudur, narahat olmasın, sevinsin. Nə yaxşı ki varsınız. Yaşar bəyim, bu gözəl sözlər insanın ürəyini qıdalandırır. Çox sağ olun. Xahiş edirik, bu proqrama tək Ramazanda deyil, həftənin heç olmasa bir gününü bizə ayırasınız. İnşallah. Bu dirilişə. İnanın, bütün namazlarımda sizə dualar edərəm. İnşallah. Bizim müdürümüz də hal-hazırda bizi dinləyir. Biz onu da Ramazanını təbrik edirik. Ramazanı mübarək olsun. Mübarək olsun. Eşidir hal-hazırda. Allah sizi qorusun. Çox sağ olun. Sizləri də qorusun. Araz FM-ə çox təşəkkür edirik. Müdüriyyətinə çox təşəkkür edirik. Çox sağ olun. Biz də sizə təşəkkür edirik. Bir də Şəhla xanım, Yaşar bəyə belə bir sualım var. Mən 6 ildir namaz qılıram, 34 yaşım var, qızım da mənlə bərabər başladı 9 yaşından. Allahın mənə verdiyi böyük xoşbəxtlikdir. Oruc da tuturam, ancaq hələ hicaba keçməyə hazır deyiləm. Bu günahdır mı? İnşallah keçər yəni, ibadətlərinə davam etsin. Düşünməsin ki, hicaba keçmədiyi üçün onun əməlləri doğru deyil və yaxud da ki, əməlləri qəbul olunmur. Bu fikirlərə, şeytanın vəsvəsələri gəlməsin. İnşallah ona da keçər, biz belə dua edirik yəni. İnşallah. Allah sizi bəd nəzərdən qorusun. Bugünkü görüşümüzə də çox şükür deyir. Çox sağ olun, Allah razı olsun. Sizin veriliş çox xoşuma gəlir. Allah sizdən razı olsun. Mənim avqustun 3-ü imtihanım olacaq. Mənə çoxlu dua edin. Və zəhmət olmasa. Rəbbiniz inşallah onu müvəffəq eləsin. İnşallah özü çalışıbsa, yəni imtihandan keçmək odur ki, insan özü də çalışmalıdır. Yəni çalışmadan olmaz. Çalışmadan dua da düzgün deyil. Allaha təvəkkül nədir? Birinci çalışırsan, səbəblərə sarılırsan və Allaha təvəkkül edirsən. Rəbbiniz inşallah onu müvəffəq eləsin. Onun arzu etdiyi yerə qəbul olunmağa yardım eləsin. Ona zehin açıqlığı versin inşallah. Və oxusun, gələcəkdə xalqımıza xidmət edən ən gözəl insanlardan olsun. Amin inşallah. Deyir ki, gecə oyanarkən oxunan duanı mənim üçün səsləndirə bilərsiniz. Əlbəttə səsləndirək və artıq biz bunu demək olar ki, 10 gündən çoxdur səsləndiririk. Nə gözəl, çünki gecə qalxanda oxunan dua, kim bu duanı edərsə, bundan sonra etdiyi bütün duaları qəbuldur. Çox rahatdır bu zikirdə əslində. Bunu deyirsən və ondan sonra öz dilində, öz ana dilimizdə çoxlu dua edirsən. Peyğəmbərimiz belə buyurur, la ilaha illallah. Yəni bunu hər kəs bilir. Vahdəhu lə şərikə lə, bu söz deyir. Ləhul mülk və ləhul həmd və huvə alə kulli şeyin qadir. Subhanallah, lə iləhə illallah, Allahu əkbər. Lə həvlə və lə quvvətə illə billəhil aliyyil azim. Yəni çox rahat. Lə iləhə illallah,
vahdehu la şerike leh, onun beraberi misli beraberi tayi yoktur. Lehul mulk, mülkün sahibi odur. Ve lehul hamd, hamd senalar onun olsun. Ve huve ala kulli şeyin kadir, uca Allah Teala her şeye kadirdir. Subhanallah, o paktır, nöksanlardan uzaktır. La ilahe illallah, Allahu ekber. Bu söz deyip sonra diyor ki la havle ve la kuvvete illa billahil aliyyil azim. Güç ve kudret sahibi yalnız uca azametli Allah'tadır. Yani bizim bu sözü la havle ve la kuvvete illa billah ne demeydi manası? Yani Rabbimiz bize bu gücü vermeseydi belki biz ibadetlere de kalkabilmezdik. Bütün güç, kudret yalnız ona bağlıdır. Çok güzel bir duadır. Bundan sonra istediğin kadar dualar et, Rabbimiz duaları kabul eder. Çünkü Peygamberimiz buyurdu ki, gece okunan duadır. Ve bir dinleyicimiz de xahiş eləmişdi məndən, ben bir dua demiştim, ruzu duası diye. Bunu alimlerden birisi buyurur ki, çok güzel bir duadır. Yani bu duanı kim ederse ondan sonra Rabbinden ruzu istesin. Yani, Allahım ente xalaqtani ve ente tehdini. Ey Rabbim, sen beni yarattın. Sensen beni doğru yola yöneldin. Ve ente tut'imuni ve tesqini. Sensen beni yedizdiren, sensen beni içizdiren. Yani bu nimetleri sen bahşelemsen. Ve ente tumituni ve ente tahyini. Sensen beni öldüren, sensen bizi dirilten. Yani ölenden sonra da ahirette Allah dergahına yeniden dirileceği. Yani bu dua güzel bir duadır. Yani ruzu duası kimi deyir bazı alimler bunu. Yani bu duanı değilsen ondan sonra Rabbinden bol bol ruzu iste. Rabbimiz inşallah ruzularımızı bol eylesin. Esas bereketli eylesin. Amin inşallah. Devam edirəm. Növbəti sualımız var. Lak dəstəmazı batil edirmi? Yaşar Məlim. Yəni dəstəmaz alandan sonra lak sürməsə dəstəmazı batil etməz yox. Allah sizdən razı olsun. Ruhumuzu qidalandırırsınız. Bir sualım var. Heyzli olarkən qədir gecələrinə qalxmaq, dua etmək günah sayılır mı? Necə günah sayıla bilər? Əksinə savab sayılır. Yəni o qadın o halda olduğu halda qədir gecələrinə qalxa bilər. Qalxsın, çoxlu dualar eləsin. Əlini açsın Rəbbindən çoxlu dualar istəsin. Öz üçün, ailəsi üçün, evladları üçün, xalqı üçün. Sonra həmçinci Rəbbimizə çoxlu zikirlər eləsin. Subhanallah, elhamdülillah, Allah ekber. Rəbbim sən ucasan, sənə həmd sənalar olsun, sənə şükürlər olsun, sən bu gözəl günləri bizə yaşadırsan. İstədiyi qədər belə gözəl dualar etsin, zikirlər etsin. Amin. Və dua, zikir, yəni onlar qadın o halda. Bunlar ona mani olmaz. Allah sizi korusun, tuttuğunuz oruç ve dualarınızı kabul etsin. Amin. Leman Nur okudum yazdığını, inşallah inbox'a bakıp hemen sana cevap yazacağım sabah. Sesiniz efirden eksik olmasın. Amin. Allah dualarınızı kabul etsin. Amin. Radyoda dinleyebilmirim hal-hazırda. Yardım için az önce elan ettiğiniz əlaqə nömrələrinə zəhmət olmasa bura qeyd edin de bayağı yazın. Dünənki sualdı bu. Bu dünənki sualdı. Dinləyicimizə bir şey xatırlayalım. Allah ki artık ona yardım edildi. Allah razı olsun. Dünən kimsə bir nəfər gedib, yəni çox belə ixlaslı, səmimi olaraq deyib ki, adımı da istəmirəm adımın da bilinməsini, efirə çəkilməsini. Mən Rəbbim üçün ona yardım elədim. Çox sevinmişdi. Zəng eləmişdilər mənə. Dedilər ki, bunu efirdə səsləndirəsi. Dedim, əlbəttə səsləndirəcək. Allah razı olsun. Rəbbinə qarşı gözəl zəndə eləm bir müsəlman. Allah razı Rəbbimizə olsun. Qarşı gözəl zəndə oldu. Getdi, yardım elədi. O ananın göz yaşlarının dayanmasına səbəb oldu. O anın duaları ona kifayətdir inşallah. İnşallah. Rəbbimiz inşallah mal dövlətinə bərəkət versin. Amin. Və əsas öz evladları ilə, ailəsi ilə, valideynləri ilə bir yerdə Rəbbimiz ona cənnətdə bir yerdə Peyğəmbərimizin yanında Firdaus cənnətində olmağı nəsib eləsin. Amin inşallah. Ondan əlavə də yardım edənlərdən Allah razı olsun. Çox Amin. Sağ olsunlar. Hamısına yardım olsun. Amin. Baxın bu Ramazan ayında çox yardım edirlər. Ramazan ayında iftar süfrələri də açılır. Ramazan ayında kasıblara əl tuturlar. Allah onların hamısını mal dövlətinə bərəkət versin, qəbul eləsin bu gözəl əməllərini, gözəl ibadətlərini, xeyr-xah işlərini. Rəbbim onların mal dövlətinə, ailəsinə, evladlarına bərəkət versin, övladlarını, gözlərini nuru eləsin. Amin inşallah. Dəstəmaz alarkən üzü yuanda bir əllə yoxsa iki əllə yumaq lazımdır? Fərqi yoxdur, yəni bir əllə də yuya bilər, iki əllə yuya bilərsən, amma gözəldir iki əllə yumaq ki, yəni üzün bütün hissəsinə su dəysin deyə. Amma deyək ki, bunu qeyd eləyə, əlində, deyək, əlində bir kəsik olub, əlində bir sarğı varsa, bir əllə də yuya bilər. Bir sual vermək istəyirəm. Əgər bir insanın bədənindən durmadan qan çıxarsa, yəni bu qədir gecəsində dua etməsinə mane ola bilərmi? Heç bir mane yoxdur, heç bir mane yoxdur. Qədir gecələrində, ehtimal olan gecələrdə qalxsın, çoxlu dua etsin, çoxlu Rəbbimizi zikirlə eləsin. Bu mane deyil.
Deyir, Allah'ın adlarını uşağa koymak olar mı? Məsəl üçün Rəhman adını. Ya, Allah'ın adlarını koymak, elə adlar vardı ki, o adları yalnız və yalnız uca Allah'a xüsusidir. Misal üçün Allah adı, həmçin Rəhman adı. Olmasın. Rəhman adı. Rəhim adı olar. Çünki Rəhim Peyğəmbərimiz, Allah da Quran kəndi Peyğəmbərimiz Rəhim adlandırıb. Yəni insan da deyirlər rəhimli insan. İnsan rəhim, amma o ad kamil ancaq Allah'a, yəni Allah haqqında misal deyəndə ki, Allah rəhimdir, deməli İnsan Allah kimi rəhim ola bilməz. Allahda o sifətlər kamildir, amma insan naqisdir. İnsan rəhimli olur, qəzəblənir, əff edir, əffindən geri dönür, amma uca Allah üçün yox. Uca Allah da o sifətlər kamildir, biz də naqisdir. Yəni insan belə unutkandır. Bəzi adlar vardır ki, o qoymaq olmaz. Məsəl üçün Rəhman adıdır. Həmçinin Allah adıdır, amma onlar məsəl üçün digər adlar. Dünən biz qeyd elədik Həmid adı. Həmid nə deməkdir? Tərifə layiq olan. Bəzən insanlara da qoyurlar. Amma elə adlar var ki, o adlar insanı daha çox belə deyərlər, tərifə gətirirsə, o adlardan bəzi əmlə buyurublar ki, misal üçün çəkinmək lazım. Misal deyirlər ki, Nasiruddin, misal üçün dinin köməkçisi, yardımçısı. Yəni ancaq bu deyil axı dinin. Və ya Fəxruddin, Fəxruddin adı. Yəni bu ad qoyulub olar. Sadəcə çəkinmək məsləhət görülür. Amma ki, o adlar ki, xüsusi, yalnız Allahadır, o adları qoymaq olmaz. Və inşallah suallarımızı qutarsaydıq, əgər vaxtında qutarsaydıq, bu gündə Rəbbimizin bir adından dinləyicilərimizə demək istəyərdim ki, bu adla da bax önümüzdə Qədir gecələri var, dua edərdilər. Bu da Rəbbimizin Muhsin adıdır. Yaxşılıq edən, xeyir işləri görən, minnət etmədən nemətlərini verən deməkdir. Allahın insanlara olan ehsanı onları yoxdan var etməsi və onlara digər varlıqdan daha gözəl bir biçimdə yaratması sizə surət verən və surətlərinizi gözəlləşdirən Allahdır, Muhsin odur. Digər canlılardan fərqli olması, düşünə bilməsi, hidayət yolunu görə bilməsi üçün insanlar ağıl verdi. Biz ona hidayət yolunu göstərdik. Rəbbimiz buyurur, Rəbbimizin ehsan adı var, Muhsin. Yəni, bir insan bu adına necə dua edə bilər? Ya Muhsin, ehsanı bol olan, neyməti bol olan, xeyir işləri bol olan, sən mənə xeyirxah işlərin qapılarını aç, sən məni şərlərdən uzaq elə, neymətlərimi bol elə, mənə ehsan elə gözəllikləri, mənə ehsan elə neymətlərini, mənə ehsan elə o hidayəti, bu ehsanı mənə ailəmə də, evladlarıma da bəxş elə. Gəlin bu adnan Ramazanın bu son 10 günlərində dualarımıza bu adı da əlavə edək. İnşallah, amin. Dinləyicimiz var xəttimizdə. Görək, danışmaq istəmir. Qalibdir, amma danışmaq istəmir. Danışmaq istəmir. Yoxdur, təbrik edirik biz onu. Adı Afərdir. Bəli, inşallah gedib hədiyəni alsın inşallah. Əlaqə saxlayacaq ondan. Təbrik edirik onu. Salamlayır bizi Yaşar müəllim, amma danışmaq istəmir. Əlaqə nömrəsinin sonunu söyləyim. 3295 nömrəli abonentdir. Bu bizdə simdir, yoxsa cindir? Bu nədir bizdə? Nar. Hə, nar nömrəli abonentdir. Bəli, və təbrik edirik onu. Bizim gözəl Araz FM-də gedən Arazda Ramazan proqramından gözəl bir hədiyyə. Qazandı. Təbrik edirik onu, təbrik edirik. Yaşar müəllim, duaya keçəkmi? Çünki suallar həddindən artıq çoxdur, çatmayacaq sabaha. Bir gün ayıraq inşallah yenə Yaşar müəllim. Sabah onda belə eləyə, daha çox sualı ayıraq. Çünki biz bir günümüzü ayırdıq, demək olar ki, iki gündən qalmış sualların hamısını bitirmiş oldu, dinləyicilərimizə sevindirdi. Bəli, dualar eləyək, amin deyək, Rəbbimiz dualarımızı qəbul eləsin. Amin inşallah. Ya Rəhmən, ya Muhsin, bizə yaxşılıqları, nemətlərini artır, əksitmə, bizə hörmət elə, bizə bəxş elə, bizi məhrum etmə, bizi razı sal, bizdən razı qal. Ya Muhsin, bərəkət, rəhmət, fəzilət və ruzi qapılarını üzümüzü açıq elə, səndən üz çevirməyən xoşbəxtli diləyirik. Sənin verdiyini və vermədiyin şərindən sənə sığınırıq. Bizdə imana qarşı məhəbbət oyad. Evladlarımıza da iman bəxş elə, qəriblərimizi bu imanla zinətləndir. Amin. Ey Rəbbimiz, bizləri cənnətdə o gözəl Peyğəmbərin sallallahu aleyhi və səlləmlə, onun əhli beyti ilə, onun əshabələrlə eyni cənnətdə olmağı nəsib elə. Amin. Ya Muhsin, səndən duaların, müvəffəqiyyətlərin, əməllərin, mükafatların, həyatın ən xeyrisini diləyirik. Bizi möhkəm və sabit qədəm elə, yaxşı əməllərimizi artır, imanımızı gözəlləşdir, dərəcələrimizi yüksət, namazlarımızı qəbul elə, günahlarımızı bağışla, səndən cənnətin ən yüksək zirvələrini istəyirik. Ya Muhsin, ey nemətlərini bol verən, ehsan edən, səndən xeyrin başlanğıcının, sonunu, hamısını, əvvəlini, zahirdə və batində olanını və cənnətin ən yüksək zirvələrini istəyirik.
Ya Muhsin, səndən dərgahında ad sanımızı ucatmağını, işlərimizi səhmana salmağını, qəriblərimizi təmizləməyini, zinadan qorumağını, qəriblərimizi qeybətdən, kindən qorumağını, qəriblərimizi nurlandırmağını, günahlarımızın bağışlamağını və cənnətin ən yüksək zirvələrini istəyirik. Bizi nəfsimizin şərindən qoru, ən doğru işlərdə bizi qətiyyətli elə, gizində və aşkarda, səhvən və qəsdən, həmçinin bilərəkdən və bilmə etdiyimiz günahlarımızı bağışla. Çünki sən bilirsən ki, biz sənin aciz bəndələrinik. Çünki sən təvvabsan, sən günah tövbələri qəbul edənsən. Dualarımızı qəbul elə bugündə, tövbələrimizi qəbul elə, qapına dayandıq, etdiyimiz bütün dualarımızı qəbul elə dinləyicilərimizə bərabər. Amin. Səni şükredən, səni xatırlayan, səndən qorxan, sənə itaatkar, təvazukar, etdiyi günahlardan peşmançılıq çəkən bəndələrindən elə bizləri. Amin. Sən bizim evlərimizə bərəkət ver, sevinç ver, ailələrimizi qoru, evladı olmayanlara bu gözəl Ramazan münasibəti ilə gözəl evladlar bəxş elə. Amin inşallah. Çox gözəl dualardır. Rəbbimiz bu dualarımızı amin deyə bitirək. İnşallah Rəbbimiz dualarımızı qəbul edəsin. Amin. Amin.